Azərbaycanda yoluxucu xəstəliklərə qarşı aparılmış geniş miqyaslı profilaktik tədbirlər nəticəsində 2014-cü ildən ölkədə qızılca və məxmərək infeksiyalarına yerli yoluxma halları baş verməyib. Nəticə olaraq Ümumdünya Səhiyyə Təşkilatı ölkəmizi bu infeksiyaların ləğv edildiyi ölkələr siyahısına daxil edib. Səhiyyə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə 2023-cü ilin əvvəlindən başlayaraq Avropa regionunda həmçinin qonşu ölkələr olan Türkiyə, Rusiya Federasiyası, İran, Qazaxstan və Gürcüstanda Qızılca xəstəliyinin yayılması müşahidə olunur. Bununla əlaqədə cari ilin ötən dövrü ərzində digər ölkələrdən gətirilmə hadisələrindən qaynaqlanan qızılca infeksiyasına yoluxma halları əsasən peyvənd olunmayan uşaqlar arasında yayılmaqla Azərbaycanda da qeyd edilib. Məlumdur ki, istənilənə yoluxucu xəstəliyin qarşısının alınması xəstəliyə yoluxub sonradan ondan müalicə olunmaqdan daha səmərəlidir. Məhz bu səbəbdən də ölkədə qüvvədə olan profilaktik peyvəndlər təqviminə əsasən uşaqların bir sıra yoluxucu xəstəliklərə O cümlədən qızılcaya qarşı vaksinasiyası həyata keçirilir. Uşaqların sağlamlığının qorunması və qızılca xəstəliyinə yoluxma hallarının qarşısının alınması məqsədi ilə hər hansı səbəbdən peyvənddən kənar qalan uşaqların yaşayış yeri üzrə uşaq əhalisinə ambulator poliklinik xidmət göstərən tibb müəssisələrində qızılca, epidemiq parotid və məxməri infeksiyaları əleyhinə QPM vaksini ilə peyvənd edilməsi tövsiyə olunur.